ABC -si bərabər tərəfli üçbucağında BE DC-yə bərabərdir. 7 DC-yə perpendikulyardır. AB 15-dir. Deməli bütün tərəflər 15 olmalıdır. Bizən DC-ni -yəni istəyir. İlk öncə bu üçbucağın daxilindəki yaranan bu kiçik üçbucağın bucaqlarına baxaq. Bərabər tərəfli üçbucağın bütün bucaqları 60 dərəcədir. Yəni bu bucaq 60 dərəcədir, bu da 60-dır və C bucağı da 60 dərəcədir. Əgər C bucağı 60-dır və D YDC bucağı 90 dərəcə olduğu üçün bucaq DIC 30 dərəcə olar. Çünki düzbucaqlı üçbucaq əmələ gəlir və onun da iti bucaqlarının cəmi 90 dərəcə olmalıdır. Pifaq düzbucaqlı üçbucaqda 30 dərəcəli bucağın qarşısındakı katetin qaydasına əsasən, yəni 30 dərəcə bucağın qarşısında 2 kat edib hipotenuzun yarısıdır. Yəni əgər biz buranı x götürsək, hipotenuz 2x olmalıdır. Deməli 30 dərəcə bucağın qarşısında iki tərəfi DC-ni x götürsək, digər tərəf 2x olacaq. DC də BE bərabər olduğu üçün buran da x götürə bilərik. Deməli alınır ki 2x + x = 15. Buradan 3x = 15, x də bərabərdir 5 alınır. Deməli DC tərəfi DC 5-ə bərabərdir. Doğru cavabımız 5.